Əl-Fatihə Kitabı açan surəsi Bismillahirrahmanirrahim Mərhəmətli və rəhimli Allahın adı ilə Elhamdülillahi Rabbil aləmin Həmd olsun aləmlərin Rəbbi Allaha Ar-Rahmanir-Rahim Mərhəmətli və rəhimliyə Maliki yevmiddin Haqqı hesab gününün hökmüdarına İyyəke na'budu və iyyəke nəstəin Biz yalnız sənə ibadət edir və yalnız səndən kömək diləyirik. İhdinəs-sirata-l-müstəqim. Sirata-l-ləzîn en'amtə aleyhim, gayril-məğdubi aleyhim veləd-dallin. Bizi doğru yola yönəlt. Nemət bəxş etdiyin şəxslərin yoluna Qəzəbə uğramışların və azmışların yoluna yox.